Hörmətli izləyicilər, hal-hazırda biz Ağcabədərayonun Şili kəndindəyik. Bu kəndə gəlməmizin məqsədi, hansı ki, Azamin qardaşımın Bəhlül kişinin evindəyik. Məqsədimiz budur ki, bura gəlmək. Bu gözəl qardaşımız asıl xəstədir, alkoqolizmdən əziyyət çəkir, yəni xəstədir, asılıdır. Hər gün içir, yəni ailəlidir, iki evladı var, ailəsi dağılıbdır, bu atasıdır, bu anasıdır. Yəni, xeyirsevən insanlara, gözəl qardaşlarımıza, analarımıza, bacılarımıza buradan müraciət edir ki, bu qardaşımıza dəstək olaq, getsin, müalicə alsın. Yəni, belə də bir yol var ki, güvən rehab var, orada İlqar qardaşımız var. Yəni, dəstək olsa, o öz işləyir orada, güvən rehabda. O da dəstək olar, bunu müalicə elətdirər. Buyur, anam, nədir problemin? Problemi belə budur ki, Allah kömək, mənim balamı sağaldıq, verəsiniz mi? Cənab prezidentimizdən də kömək istəyirəm. Mənim balam, iki balası var. Ayrılıqdır, çox pis vəziyyətdədir. Deyirəm, bu işgüdən bunu aralayaq. Neçə balası var? İki balası var, iki balası var. Neçə aydır ayrılıqdır? 5 aydır ayrılıqdır, gör kimi də balaları var. İşgüyə görə ayrılıqdır? Hə, ancaq elə işgüyə görə, ayrı bir səbəbimiz yox. Ancaq elə içir, o yoldaşı da gedir, ona görə deyirəm ki, bunu yaxşı eləyib verəsiniz mənə. Məndə də elə imkan yoxdur. Ondan sonra elə yaxşı imkanım yoxdur ki, mən özüm aparam malicəyə. Mən cənab prezidentimizdən kömək istəyirəm ki, xalqımızdan kömək istəyirəm ki, mənim balam yaxşı eləyib verəsiniz, mən də ailəmsin, gətirəm yığan başını. İstəmirəm bunun ailəsi dağılsın. Gözəl izləyicilərimiz. Bu anamızdır, müraciət edir xalqımıza. Yəni, imkanlı şəxslərdən kömək istəyirik. Bu qardaşa dəstək olalım. Malicə olsun, asılı xəstədir. Yəni, heç kim sığortalamayıb bu həyatdan. Bu, hər birimizin, hər bir yaxınımızın başına gələ bilər. Gözəl görkəkdə olandı, ağıllı başda olandı. Yəni, buyur, qardaş, dərdin nədir? Dərdim budur ki, ancaq mən bu alkoqolizmdən əziyyət çəkirəm mən. Alkoqolizmdən nə çəkmək istəyirəm, içmək istəmirəm, burası bədənim tələb edir. İçəndə də özüm öldürmək istəyirəm, yaşayışıma nifrət edirəm, xalqımdan, dəyərli qardaşlarımızdan kömək istəyirəm ki, mənə sağlasınlar. Ayrı, nə deyim, Allah... Hasan, buyur, müraciət elə gözəl xalqımıza, qeyrətli olanlarımıza. Gözəl xalqımızdan müraciət edirəm. Ki, bizə dəstək olsunlar, mənim balama sağalsınlar, köməkli eləsinlər, sağalsın, gəlsin evinə, ailəsini də gətirək. Nə deyim var, ailəsi də gedir, özü onu bilir ki, iki də balası var. Sağalıb gəlsə, ailəsi də məncən gələr. İnşallah sağalar. Yəni, ailənin də burada günahı yoxdur. Yox. Qardaş özü də etiraf edir ki, bəli, asıl xəstəyəm, dura bilmirəm, gündəlik tələbatım var, işməsəm deyir, özümə xəsarət yetirirəm. Bu da işləmir, gücdəmir, işçi də imkan vermir. Asıl xəstədir, dostlar, başqa cür başa düşə bilmir. Allahın dostum, deyir, kəndir dəsmişim ona ki, yəni bax, yəni, şey olması özü... Yox, elə şey, o, elə şey lazım deyil, yəni ki, o... Çıxış yolu deyil, inşallah gözəl qardaşlarımız, bacılarımız, analarımız, imkanlı şəxslərimiz dəstək olar, ailəsi var, iki körpə balası var. Buyurun, bax, yaşayış yerdə buradır, burada bir dənə baxdırırsa qardaşım. Bax, evi buradadır, qardaşım da burada yaşayır, qardaşımız, anamız. Yəni, imkanım olsa özüm heç kimlə kömək istəmərəm, elə özüm öz balama apararım. Mən də bir xadimə anıyam, gedirim səhər-səhər məktəbə işləyirim, nə qazansam bunu balalarına gətirirəm. İndi azı mənim köməyim yoxdur ki, bunu yaxşı həkim aparaq. Yoldaşlardan, qardaşlardan, kim nə gücü çatır, kömək eləsin bunu, ondan xilas eləsin. Bax, orada əlaqə nömrəsi qoyacaq, dostlar. Yəni, imkanı olan şəxslər, xahiş edirəm, dönə-dönə, dəstək olaq. Bir ailəni qutaraq bu vəziyyətdən. Yəni, iki körpə balanı, bir cavan bacımızı, bir cavan qardaşımızı bu bəladan qutaraq. Onu bəladan qutarmaq üçün ancaq-ancaq dəstək lazımdır, dostlar. Yəni, yaşadıqları yeri görürsünüz, buradadır, imkan da yoxdur. Neçə ildir sən bu xəstəlikdən əziyyət çəkirsən? Neçə ildir sən? Son vaxtda, hələ də sən, nə bilim, bir iki kilo olar bax belə. Zaman dəhşət içirəm. Mən içirdim, qabaqlar elə belə 100 qram, 200 qram, amma bu son bir 2-3 ildir ki, yaman üstə. İçdiyin işçinin adı nədir? Ancaq bu qoğuldur, qoğul. Qoğul? Bəli. Bax, gözəl izləyicilərimiz, gözəl qardaşlar, gözəl xalqımız. Bax, qo işçi bunu gətirib bu vəziyyətə qoyub.
aslı xəstəliyi. Yəni bu aslı xəstəlik ilə bir şeydir ki, narkomaniyadan da, iqramaniyadan da, yəni qumardan, araqdan, alkoqolizmdan aslı olur. Yəni çıxış yolu ancaq onda tapar. Xahiş edirəm bir də, dönə-dönə sizdən, dəstək olun, gözəl bacılarım, gözəl qardaşlarım, gözəl xalqım, dəstək olaq bu qardaşı tutaraq, bu bəladan, bu problemdən tutaraq. Azam bir də müraciət edeyim. Xalqımızdan yenə də müraciət edirəm xalqımıza dönə-dönə. Dəstək. Bu, dəstək istəyirəm onlardan, kömək istəyirəm. Mənim imkanım yoxdur, olsaydı istəmərəm xalqımdan. Özüm apararam. Həkimə yerləşdirsin. Həkimə yerləşdirməli eləmək. Bir köməkli eləsinlər. Dövlətimizdən, nə bilim. Dövlətimizdən, nə bilim. Can aprenzetimizdən, dəyərli qardaşlarımızdan. İnşallah. Dəyərli qardaşlarımız Moskvada da var, Ağcabad rayonçlu kəndində də dəyərli qardaşlar var. Ağcabadın özündə Azərbaycanımızda inşallah, yəni yerdə bir məhsə də var, Güvəm, Rehab var, İlqar qardaşımız var. Yəni dəstək olsalar, aparıb qoyar qura, müalicə alar, düzələr, inşallah sağ-salamat gələr evinə, ailəsini, uşaqlarını gətirərik, yaşayar, işləyər, balalarını dolandırar. Allah sizdən kömək olsun, gözləyirik. Gözəl qardaşlar, dəstək olun, orada nömrə var, istəsələr kart nömrəsi qoyarıq, istəsələr bizə zəng edin, əlaqə quraq, əlaqə nömrəsini verək dayımızın, zəhləşin, dəstək olun. Sağ olun, öpürəm, təşəkkür. Allah razı olsun.